Xroniki mieloid leukoz ağ kan hüceyrələrinin qanda kütləvi şəkildə yarandığı xərçəng növüdür. Bu hüceyrələr mieloid kök hüceyrələrinə aiddir və bu xroniki olduğundan qan dövranında gördüyümüz hüceyrələr qan dövranından əsasən yetişməmiş hüceirlərin olduğu çəskin lekimiyadan fərqli olaraq daha çox yetkin qan hüceyrələridir. Bu hərçəng növü 22-ci xromosomda yerləşən BCR geni adlanan genin spesifik mutasiyaya uğraması nəticəsində yaranır. BCR geni 9-cu xromosomdakı ABL və ya ABL geni adlanan genin yaxınlığında olduğu üçün qarışdırılır. Bu qüsur translokasiya kimi tanınır, ona görə də 9-cu xromosom bir hissəsinin 22-ci xromosoma köçürülməsi kimi yazırıq. Burada çəkdikdə BCR geninin ABL genində yerləşdiyi və bir-birinə bağlandığını görə bilərik. Bu yeni cülal bir növ tirozin kinaza reseptorudur. Bu isə hüceyrələrin davamlı bölünməsini təmin edərək xərçəngin yaranmasına şərait yaradır. Yəni lazım olandan artıq hüceyrə yaranır. Əslində 9-cu xromosomun bir hissəsini 22-ci xromosomda yerləşdirən bu translokasiya Filadelfiya xromosomu adlanan yeni bir xromosom yaradır. Ancaq problem ondadır ki, indi lazım olmayan bir sıra ağqan hüceyrələri sintez olunur. Burada sümük iliyini çəkirəm və sintez olunan ilk hüceyrələrdən biri pluripotent hüceyrələrdir. Bunlar ikiləşdirmə və ya hematopoetik etmək qabiliyyətinə malikdir və qandakı kök hüceyrələri ilə bağlıdır. Pluripotent hematopoetik kök hüceyrələri Bu iki fərqli nəsil yarada bilər. Mən onları bu şəkildə kənarda çəkəcəyəm. Çünki limfoid kök hüceylə nəslinə diqqət etməyimiz o qədər də vacib deyil. Mieloid kök hüceylərinin olduğu yerə daha çox diqqət yetirək. Burada çoxlu hüceyrələr sintez edildiyinə görə çəkəcəyəm. Ancaq hamısının adlarını yazmayacağam. Yadda saxlayın ki, bu tip hüceyrələr xroniki mieloid leukozda həddən artıq sinttez olunan qan hüceyrələridir. Qüsur çox olduğu üçün mutasiyaya uğrayan bu yerdə olduğu kimi nizamsız və anormal miqdarda trombosit və ya hətta qırmızı qan hüceyrələri olacaq. Bunlar bir neçə əlamət və simptoma işarə edir. Xroniki myeloid leukoz və ya CML fərqli əlamət və simptomları olan 3 fərqli mərhələdə yaranır. Birincisi xroniki mərhələdir. Xroniki mərhələdə xəstələrin təxminən 90% simptomsuzdur. Yəni heç bir simptom görünmür. Diaqnoz zamanı asimptomatik olub, ancaq sonradan qarında şişkinlik kimi simptomlar ola bilər. Çünki artıq trombositlər və ya əmələ gələn digər ağ qan hüceyrələri dalağa getməlidir ki, yoxlanışdan keçsin və qüsurlu olanlar məhv edilsin. Həddən çox qüsurlu hüceyrələnin məhv edilməsi isə sonradan dalağın böyüməsi və ya splenomeqaliya ilə nəticələnir. Eyni proses qaraciyərdə də baş verə bilər, çünki qan dövranındakı bütün əlavə hüceyrələr səbəbindən Əsas maddələr mübadiləsi yüksək səviyyədə baş verir. Qaraciyər böyüməsi hepatomegaliya adlanır. Ümumiləşdirdikdə xəstədə hepatosplenomegaliya yaranır. Qarında şişkinlikdən başqa ümumi simptomlardan biri də qızdırmadır və bu əsasən artan ağqan hüceyrələrinə görə yaranır. Çünki maddələr mübadiləsi artır. Bu yalnız normal şəraitdə olan maddələr mübadiləsidir. Xroniki faza irəliləyəcək və növbəti addım sürətlənmiş mərhələ adlanır. Sürətlənmiş mərhələ adlandırılmasının səbəbi odur ki, hüceyrələr daha sürətlə yaranır və çox vaxt bunlar qüsurlu hüceyrələrdir. Düzgün işləməyən hüceyrələrə trombositləri misal göstərə bilərik. Bu xəstələrdə qanaxma ola bilər. Çünki trombositlər laxtalanmanı təmin edib, qanaxmanı dayandırmağa çalışmalıdırlar, amma onlar işləmirsə, daha çox qanaxma olur və bu da özünü petekiyalarla göstərir. Petekiya kiçik nöqtə şəklində görünən qansızmalardır. Bundan başqa ekximozlar da yarana bilər. Ekximozlar hətta ən yüngül zərbələrdən meydana gələn qan çırlarıdır. Bu zaman dəri altına qan toplanır, bu da elə görünür ki, Sanki bəlk zədə alınıb. Surətlənmiş fazada qızdırma ola bilər, ancaq bu fürsətçi infeksiyalarla bağlıdır. Bakteriya, göbələk və ya virus kimi mikroblar insanın yoluxdurmağa çalışır. Çünki surətlənmiş fazada qan hüceyrələri lazımi fəaliyyət göstərmir. Nəhayət, blast mərhələsi və ya blast krizi adlandırılan mərhələyə keçirik. Bu, sümük ağrısına səbəb ola biləcək yetişməmiş hüceyrələrin sintezi ilə xarakterizə olunur. Sümük iliində mieloblast sintezinin artması ilə əlaqədar sümük ağrısı olur. Qızdırmada da ola bilər və bu qeyd etdiyimiz kimi ya infeksiyadan yada qan dövranında bu hüceyrələrin çox olmasından qaynaqlanır. Bunlar fizikal müayinədə məlum olur. Bəs daha dəqiq diaqnozu necə qoymaq olar? Ən sadə yol qan hüceyrələrinin sayını hesablamaqdır. Bu qan dövranında 50 ilə 200 min arasında yüksək miqdarda ağ qan hüceyrələrinin olduğunu göstərəcək. Norma isə 12 min dən azdır. Həmçinin qan yaxmasının mikroskop altında baxmaq olar. Periferik qan yaxmasında çoxlu leykositlərin olduğunu görmək mümkündür. Deməli, leykositoz yaranıb, yəni çoxlu sayda leykosit var və onların buradakı qırmızı qan hüceyrələrindən nə qədər fərqli olduğunu görə bilərsiniz. Gəlin əvvəldəki siyahıya geri qayıdaq. Olduqca şübhəli hesab edə biləcəyimiz başqa bir diaqnoz isə Philadelphia xromosomunun mövcud olduğunu göstərmək üçün İşıqlanan müsbət florisan in situ hibridləşmə testidir. Belə halda Filadelfiya xromosomu xroniki mieloid leukosellərin təxminən 95%-ində mövcuddur. BCR genini götürüldüyü və ABL geninin yanında yerləşdirildiyi translokasiya indi leukosellərin 100%-ində mövcuddur. Bütün xromosomun və ya genin translokasiyasına ehtiyac yoxdur, amma bunu müayinə edirik. Çünki xroniki mieloid leukozda 95%-ində rast gəlinir və bu olduqca yüksəkdir. Bu cür gönəcək. Bu məsələn yaşılın BCR genini aktivləşdirdiyi müsbət testdir. Qırmızı rəng AB genini göstərir və burada yaşılın qırmızıya bağlı olduğunu görmək olar. Buna görə danışdığımız 22d9 translokasiyasıdır. Başqa üsul bu üsula üstünlük verilmir. Sümük iliyinə böyük bir iynə daxil edərək onun bir hissəsini çəkib mikroskop altında baxmaqla mieloblastların sayının artdığını müəyyən edən sümük iliyi aspirasiyasıdır. Əlin indi müalicə üsullarına baxaq. Həqiqi polisitemiya və trombositemiya haqqında danışdıqlarımız yadınız stadırsa. Hidroksisidik cöpəri və ya interferon alfa kimi sitotoksik dərmanların hər biri aqan hüceyrələrinin kütləvi sintezini zəiflədir. Amma xroniki mieloid leukozun ən əsas müalicəsi elmin ən böyük nailiyyətlərindən biri olan imatinib adlı dərmanın istifadəsidir. Uzun illər əvvəl elm adamları BCR və ABL translokasiyasının hüceyrələrin mieloid hüceyrələrə bölünməyə davam etməsini təmin edən qeyri-adi reseptor Tirozin kinazını istehsal etdiyini anlayıblar. O reseptoru bloklaya biləcək bir dərman yaradılsa, bura gələrək reseptoru bağlayan və hüceyrədəki bölünməyə davam etməli olduğunu bildirən digər ferment və ya zülal növü ilə qarşılıqlı əlaqəsini qeyri-mümkün edən bir maddə olardı. Bu, miyoblastların sintezinin qarşısını alır və imatinibin etdiyi məhz budur. Zulalə mane olmaqla nəticədə xərçəngi müalicə edə, xroniki mieloid leukozu sağalda və bütün bu əlavə ağ qan hüceyrələrini sintezi dayandırmağa kömək edə bilər. Bu heyranətamiz bir nailiyyətdir. Çünki imatinibdən əvvəl leukozun bu növü üçün proqnoz olduqca pis idi. Əksəriyyət bu dərman olmadan 3-5 il ərzində öləcəkdir, amma indi imatinib ilə 90% insanın 5 il sağ qalması mümkün olur. Nəhayət, imatinib ilə birlikdə bölünmək üçün lazım olan bu zülalın istehsalı bəzən blokada olunacağı üçün xəstəyə düzgün bölünməyə və qan hüceyrələrinin normal sintezinə davam etmək üçün hüceyrələrə yaxud zülal mexanizminə sahib olduğundan əmin olmaq üçün allogen kök hüceylə köçürülməlidir. Xroniki miyeloid leukoza olduqca maraqlı patologiyadır və fikrimcə müsbət tərəfi odur ki, qüsur nəticəsində əmələ gələn zülalı və xərçəngi müalicə edəcək dərman yaratmaq üçün nə edə biləcəyimizi araşdırmağa kömək edir.